Bahar Hanım, neçə yaşınıza qədər qaldınız internetdə? 15 yaşıma qədər. 15 yaşında heç oldunmu ki, bir dəfə olsun atanız gəldi, sizi gördü? Ananızın gəldiyini bilirəm. Gəlirdi atam, amma mən gizlənirdim. Onda o sevgisini yaşatmayıb, göstərməyib sizə? Yox, mən yəni səbəblər var idi, sadəcə gizlənirdim, istəmirdim görüşüm. Amma anam gələndə sadəcə yanına gedib deyirdim, məni evə apar da. Yəni mən gecə burada qalmıyım. Atanız bugün sağ olsaydı, burada olsaydı nə söyləyərdiniz atanıza? Zaten söylediklerimi onun belə deyim, məzarını tapandan sonra söylemişim. Neçə ildən sonra məzarını tapdınız? 10 il bundan qabaq tapmışam. Yani siz de bilirsiniz kimin vasitəsilə. Yani məzarını tapmışam. Ve sözümü de demişim. Her halde ki indi de olsaydı bağışlamazdım. Allah bağışlayandı. Ama elə məqamlar var ki onlar bağışlamaq olmur. Bunu mənə çok sual verirler. Atanı istəmirsən, bəs niyə Lətif kızı? Çünkü dedim doğmalarımı, yani qan qohumlarımı tapım. İnternetten kaçmıştım atam yaşadığı eve. Orada poç kutuları var idi da, demir bu kutular. Mən onu daşla vurup sındırıp oradaki mektuplar düştü. Mən mektupların ekseriyetinde yazılmıştı. Bibim, zərəndaş bibim ki, Kəbirə, mən Samirə deyirdiler. Samirə ilə Arif hardadır, hansı internatdadır? Yani o bibimin əsası axtarışdı. Ama indi onları tapmışam, o bibimi çok sevirəm. Sadəcə tapmaq üçün məzar axtarırdım. Və üstünü də ona görə götürdüm ki, ən azından itib batmasın. Çünki bilirsiniz, mən bağışlaya bilmədim. İstəmədim ki, belə deyək də, bir məzar belindən gələn övladı varsa, məzar sahibsiz itsin, batsın. Yəni onu istəmədim. Sizin yaşadığınız bu faciələrin, bu acı günlərin səbəbkar atanızdır. Əslində, hə. Bəs sevmədiyi, sevgi görmədiyi atasını soyad götürən Bahar Lətif qızı atasına nifrət eləyir. Mənim kimi övlada doğrudan da yaxşı ata qismət olmalıydı.